Avropa Ligasının ikinci təsnifat mərhələsində Neftçinin rəqibi bəlli olub. Belə ki, Neftçi sentyabrın 17-sində Bakıda keçiriləcək oyunda Türkiyənin Galatasaray komandası ilə qarşılaşacaq. Ölkəmizdə və Türkiyədə milyonlarla sevəni olan iki böyük klubun qarşılaşması olduqca maraqlı olacaq. Xatırladaq ki, paytaxt təmsilçisi birinci təsnifat mərhələsində Şkupini evdə 2-1 hesabı ilə məğlub edib. Bugün eyni zamanda Çempionlar Liqasının 3-cü təsnifat mərhələsinin püşkatma mərasimi keçirilib. Səpələnmişlər səbətində yer alan təmsilçimiz Qarabağında rəqibi müəyyənləşib. Köhlənatların bu dəfəki rəqibi Norveç təmsilçisi Molde olacaq. Çempionlar Liqasının 3-cü təsnifat mərhələsinin oyunları 15-16 sentyabr tarixində keçiriləcək.